Fövqəladə Hallar Nazirliyinin Akademiyası Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2 iyun 2008-ci il tarixli sərəncamına əsasən yaradılıb. Azərbaycan Prezidentinin 2009-cu il 10 iyul tarixli fərmanı ilə Akademiyanın nizamnaməsi təsdiq edilib, həmin il ilk qəbulu həyata keçirərək Akademiya fəaliyyətə başlayıb. Akademiya ixtisaslı kadrlarla komplektləşdirilib, beynəlxalq tələblərə cavab verən təhsil infrastrukturu yaradılıb, müasir tipli universitet şəhərciyi salınıb. 2013-cü ilin dekabrın 27-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə Fövqəladə Hallar Nazirliyi Akademiyasının yeni müasir binasının açılış mərasimi olub. Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov, Azərbaycan Prezidenti Silahlı Qüvvələrinin Ali Başkomandanı İlham Əliyevə raport verir. Dövlətimizin başçısı əvvəlcə xalqımızın ümummilli lideri Heydər Əliyevin Akademiyanın həyətində ucaldılmış abidəsini ziyarət edib, önünə gül dəstəsi qoyub. Prezident İlham Əliyev Akademiyanın binasının rəmzi açılışını bildirən lenti kəsib, burada yaradılan şəraitlə tanış olub. Ümumiyyətcə, Fövqəladə Hallar Nazirliyinin Akademiyası qısa müddət ərzində gözəl bir tədris mərkəzinə çevrilib. Ümid edirəm ki, gələcəkdə bu Akademiyanın bazasında bir beynəlxalq tədris və təlim mərkəzini yaradacaq. Burada mövcud olan imkanlar bunu deməyə əsas verir. Çünki hesab edirəm ki, bu bölgədə, yerləşdiyimiz regionda bu akademiyanın öz əlbəttə ki, yeri vardır və əminəm ki, qonşu ölkələrdən burada dərs almaq üçün vətəndaşlar gələcəklər və bu bazada əminəm ki, beynəlxalq tədris mərkəzini biz yarada bilərik. Müasir tələblərə cavab verən xüsusi ixtisaslı ali təhsilli kadrların hazırlanmasını, Nazirliyin fəaliyyət istiqamətləri üzrə əlavə təhsilin həyata keçirilməsini və fövqəladə hallar sahəsində fundamental və tətbiqi elmi tədqiqat işlərinin aparılmasını təmin edən xüsusi təyinatlı təhsil müəssisəsi kimi akademiyanın strukturuna tədris, elmi tədqiqat və magistratura şöbələri, həyat fəaliyyətinin təhlükəsizliyi, yanğın təhlükəsizliyi, kadrların yenidən hazırlığı və ixtisas artırma fakültəsi, qiyabi təhsil fakültələri və 6 kafedra daxildir. Eyni zamanda akademiyada əlavə təhsilin təkrar ali təhsil növü üzrə dərslər keçirilir. Akademiyada təhsilin məzmunu Bologna prosesinin prinsiplərinə, tədris Avropa kredit transferi sisteminin tələblərinə uyğun aparılır. Akademiyada fəaliyyət göstərən Heydər Əliyev mərkəzində yaradılan şərait, geniş ekspozisiya və fotoqürşələr kursantların dahi rəhbərin üstünə dərindən gələnmələrinə geniş imkanlar açır. Heydər Əliyev məktəbi lektoriyasında millət vəkillərinin ictimai-siyasi xadimlərin iştirakı ilə mütəmadi təşkil olunan məşğələlər, Azərbaycan Prezidenti İlham Əliyevin həyata keçirdiği tədbirlər nəticəsində əldə olunan uğurlar, geniş vüsət almış quruculuq işlərinin şəxsi heyət arasında dərindən öyrənilməsi tərbiyəvi işin ali məqsədlərindən birinə çevrilib. Müasir avadanlıqlarla təchiz edilmiş laboratoriyalar, ixtisaslaşdırılmış auditoriyalar, lingafon və xüsusi fən kabinələri, yanğın təlim hissəsi, qayadırmanma alpinist hazırlığı qurğusu, qaz tüsüdə mühafizə trenajor kompleksi, avtomobil hazırlığı üçün xüsusi trenajorlarla təchiz olmuş kabinet, dalğıc hazırlığı auditoriyası və s. kursantların istifadəsinə verilir. Tədris prosesi, eləcə də imtahanların qəbulu kompüter texnologiyalarının tətbiqi ilə həyata keçirilir. 2013-2014-cü ildən etibarən Akademiyada həyat fəaliyyətinin təhlükəsizliyi və yanğın təhlükəsizliyi mühəndisliyi ixtisasları üzrə məzun buraxılışına başlanılıb. Məzunlara seçdikləri ixtisasa uyğun bakalavr ali peşə ixtisas dərəcəsi, hərbi və ya xüsusi rütbələr verilməklə Fövqəladə Hallar Nazirliyinin qurumlarında müvafiq vəzifələrə püşkatma yolu ilə təyin edilirlər. Akademiyada gənclərin vətənpərvərlik ruhunda tərbiyəsi, dünya görüşlərinin genişləndirilməsi, mədəni səviyyələrinin yüksəldilməsi və fiziki hazırlıqlarının artırılması istiqamətində əhəmiyyətli tədbirlər həyata keçirilir. Kursantların dağ-səhra şəraitində qəza xilas etmə vərdişlərinə yiyələnmələri məqsədi ilə düşərgə şəraitində tədris təcrübələri keçirilir. Ölkəmizin, habelə Rusiya Federasiyasının, Belarusun, Ukraynanın, Singapurun, Avstriyanın bir sıra aparıcı ali təhsil müəssisələri ilə ikitərəfli əməkdaşlıq memorandumları imzalanıb, Akademiyanın əməkdaşları və kursantları beynəlxalq konferanslarda və tədbirlərdə mütəmadi olaraq iştirak edirlər. Fövqəladə Hallar Nazirliyinin Akademiyasının yaradılması bütövlükdə Fövqəladə Hallar Sisteminin ahənglər inkişafının təmin edilməsi baxımından mühüm addım
gənclərin yüksək səviyyədə təhsil almasına ölkə başçısı tərəfindən göstərilən diqqət və qayğının parlaq nümunəsidir.